unutmur və daha az enerji sərf edir. Alimlər süni intellekt sahəsində yeni yanaşma təqdim edib. Yeni alqoritm insan beyninin erkən inkişaf prinsiplərini təqlid edərək daha səmərəli öyrənmə imkanı yaradır. Spike neyron şəbəkələrinin təlimində tətbiq olunan bu metod həm enerji sərfiyyatını, həm də hesablama yükünün əhəmiyyətli dərəcədə azaldır. Tədqiqatçıların sözlərinə görə yanaşmanın əsas fərqi əlaqələrin sayını artırmaq deyil, onların daha ağıllı şəkildə idarə olunmasıdır. Sistem əvvəlcə çoxsaylı neyronları yaradır, zaman keçdikcə bu əlaqələrin bir hissəsi aradan qaldırılır. Bunun əvəzinə daha vacib hesab olunan uzaq bağlantılar gücləndirilir. Bu proses insan beynində uşaqlıq dövründə baş verən sinaptik budama, yəni beynin istifadə olunmayan mexanizminə bənzəyir. Beləliklə, model həm artıq məlumat yükündən xilas olur, həm də daha vacib informasiyanı saxlaya bilir.